kimi Azərbaycan dilində sözlərin sonuna hər hansı bir şəkilçi artırmaqla yeni söz əmələ gətirmək olur. Məsəl üçün ismin hal şəkilçilərini əlavə eləmək olur. Məsəl üçün dan, da, də şəkilçiləri. Amma ingilis dilində bu cür istifadə edə bilmərik. Deməli, nə edirik? Biz prepositionlardan, yəni söz önlərindən istifadə edirik. Sözlərin önünə başqa sözlər qoyuruq. Deməli, baxırıq burada bizdə nəyimiz var? Baxın, bunlar nədir? Time zaman bildirənlər var, place yer bildirənlər var, direction istiqamət, manner tərz, reason isə səbəb istifadə edənlər var. Gəldik preposition of time, yəni zamanlarla istifadə olunanlar hansılardır? At, on, in, üçü də Azərbaycan dilinə da, də deyə tərcümə olunur. Sadəcə onların məna fərqi var. Təsəvvürünüzə gətirin, bir dənə piramida çəkirik. Piramidanın ən yuxarı, ən balaca yerinə at, digər orta yerinə on, ən böyük yerinə isə in istifadə edirik. Deməli, gəldik uşaqlar nəyə? Ətlərlə istifadə olunur saatlar. Məsəl üçün, at 7 o'clock. Ətlərlə istifadə edirəm saatları. Onlarla istifadə edirəm nəyi? Onunla istifadə edirəm harda day sözü varsa, onu istifadə edirəm. Həftənin günləridir, Monday, Tuesday, Wednesday. Bunlarla bildik ki, day sözü var sonunda. Ona görə 10 qoyuruq onların əvvəlinə yerləşdiririk. Holiday sözü, birthday sözü, eve sözü harda gördüksə onlarla 10 istifadə edirik. Gəldik ən böyük yerə isə inə. Burada da zaman olaraq ən böyük zamanları qoyuruq. Məsəl üçün, aylar həftənin günlərindən böyükdələ ona in istifadə edirik. Yəni, ayların qarşısında in istifadə edirik. İllərlə, əsrlərlə in istifadə edirik. Amma belə bir şey var ki, baxın, məsəl üçün, ay deyəndə in May deyirəm. Amma ayın yanında gün olanda, dəqiq bizə gün deyiriksə, onda artıq biz nə istifadə edəcəyik? 10 istifadə edəcəyik. Burada artıq indən istifadə eləməyəcəyik. Bir də ümumiyyətlə prepositionlar nə ilə olur olsun fərqi yoxdur. Belə deyim sizə. Yəni, bax, məsəl üçün, winter, in winter, qışda. Amma soyuq qışda desəm, cold winter deyirəmsə, cold winter. Soyuq qışda deyirəmsə, bu sifəti olduğuna görə mən bunun qarşısına on qoyuram. On cold winter. Amma məsəl üçün, baxın, burada winter təhdə olduğuna görə in istifadə elədim. Deməli, davam edirik. Burada dedik ki, aylarla, baxın, aylar, fəsillər, həftənin günləri cümlədə to be-dən əvvəl və to be-dən sonra istifadə olunarsa, yəni cümlədə mübtəda yerində istifadə olunarsa, ismi xəbəri olarsa, biz onda artıq qarşısında heç bir şəkilçi falan istifadə etməyəcək, heç bir söz önü istifadə etməyəcək. Gördüyümüz kimi, baxın, burada on düşübdür, burada in düşübdür, burada ətin qarşısı ət düşübdür. To be-dən əvvəl, to be-dən sonraya diqqət edirik. Deməli, əgər bax bu sözlər last, next, this, every sözlərindən sonra gələrsə, biz heç bir prepositiondan istifadə etməyəcəyik. Baxın, this summer, bu yay. Every morning, hər səhər, bu cür istifadə edirik. For-la sinsə diqqət edirik. İkisi də perfect zamanı ilə daha yaxşı uyğunlaşır. Amma for deyəndə müddət olur. Məsəl üçün, 5 saatdırmı, 1 aydırmı, 2 ildimi, for deyəndə müddət bildirir. Amma since deyəndə hərəkətin başlama nöqtəsini nəzərdə tuturuq. Məsəl üçün, since deyəndə hərəkətin başlama nöqtəsi. Məsəl üçün, since last year. Keçən ildən bəri başlayıb, amma saymamışam neçə aydır, neçə saatdır. Since 10 o'clock. Saat ondan bəri başlayıb, amma saymamışam neçə aydır. After sonra deməkdir, before əvvəl deməkdir. Before'un bir mənası da var qarşısında deməkdir. Till, until ikisi də qədər kimi deməkdir. Baxın, məsəl üçün, until 10 o'clock. Saat 10'a qədər. Till 11 o'clock. Saat 11'ə qədər. During ərzində deməkdir. During the meeting. İclas ərzində. By'ın çox mənası var. İndi irəliləyən dəqiqələrdə izah eləyəcəm. By'ın çox mənası var. Məsələn, deyirəm ki, by 7. Saat 7. Aha. Davam edirik zaman bildirənlərlə in, on, at, hamısı dedik ki, zaman bildirir. Nəyi nəzərimizə çatdırıram uşaqlar? Holiday, eve, day sözünü harada gördüksə dedik 10 istifadə edirik. Yox, əgər biz bunları təkcə görsəydi, mən bunun qarşısında, baxın, mən bunun sonunda holiday, eve sözü olmasaydı, mən burada 10 yox, mən burada at istifadə edərdim. At Ramadan, at New Year, at Christmas. Amma dediyimiz kimi, burada day, eve sözləri olanda 10 istifadə edirik. Aylar, fəsillərlə bayaq dedik. Dedik nə olur? In olur. Amma qarşısında sifət olanda 10 istifadə edirik.
Burada nəyə diqqət edirik? %100 düşənlərdəndir. Bu ikisinə diqqət edirik. Biz demişik ki, sifətlərin qarşısında sifət adi dərəcədədirsə, bir də müqayisə dərəcəsindədirsə, biz orada ən artikel istifadə edirik. Burada da early sifət olduğuna görə ən qoyuram. Amma baxın, burada isim olduğuna görə of da hər zaman nə ilə işlənir? Z artiklından işlənir. Bunu belə yadda saxlayırıq ki, of görəndə də Z artiklından istifadə edirik. At noon, günorta, at dawn, sübh çağı, at night, at midnight, gecə, gecə yarısı, saatlarla dediyi at olur. At the beginning of, at the end of, at present, at the moment, at sunrise, at sunset, güneş qalxmağı və günəşin enməyi, bunların hamısı ətlə istifadə edir. Weekends, weekends. İndi nəyə diqqət edirik? Bir də var weekday. Görürsünüz, həftə içi deməkdir. Həftə içi günlər. Bu end sonluqdur, həftə sonları. Bu da həftə içidir. Burada day sözü olduğuna görə bundan 10 olur. Amma digərlərindən at istifadə edə bilərik. Aha, deməli, at first, birinci dəfə, at last, at once, at all bu cür istifadə edirik. Dediyim kimi, Novruzun sonunda holiday sözü yoxdursa sadəcə at olur. At breakfast, səhər yeməyində, at lunch, at dinner, at supper. On, time, tamam vaxtında deməkdir. Day harda gördük, on eləyirik. Vacation, holiday, vacationda da on olur. Weekdays, bayaq dediyimiz kimi on olur. Bayaq dedik, ayların qarşısında dəqiq gün varsa onu istifadə eləyəcəyik. Bu cür. Sonra bunları bayaqlarım demişik. Diqqətli olarsınız. Bir də nəyə fikir vermək lazımdır? Baxın, sıra sayı olanda qarşısında Z artikli olurdu və adətən TH əlavə edirdik də. Amma baxın, burada niyə burada TH əlavə eləyəndə Z artikli mütləqdir. Amma baxın, burada in, Z artıq qoya bilmərsiniz onun qarşısına. Çünki orada sıra sayı yoxdur. Sadəcə say gəlibdir. Deməli, gələcəkdə, keçmişdə olanda in istifadə edirik. In early age, in middle age, in stone age. Bunlarla in olur. Fəsillərlə dedik in olur. In a day, bir günə. In a week, bir həftəyə. In a month, bir aya. Burada ola bilər ki, in 2 days, 2 günə. Bu cürdə nə edə bilərik? İstifadə eləyə bilərik. Preposition of place, yer bildirənlər. Təsəvvürünüzə gətirin, birinə yerimizi bildirəndə, konum atanda bunu ətlə istifadə edə bilərik. Ət o deməkdir ki, bir növ oranın hardasa həndəvərindəyik, yanındayıq. Bu cür istifadə edə bilirik. On da dadə deməkdir. Ümumiyyətlə on, in, ət hamısı dadə deməkdir. Amma on deyəndə nə isə üzərindədir. In deyəndə nə isə içindədir. Bunlara diqqət eləyirik. Məsəl üçün, on the bed deyəndə yatağın üzərindədir, amma in the bed deyəndə artıq yatağın içində olduğumuzu bildirir. Over üzərindədir, above da üzərindədir. Sonra below aşağısında, behind arxasında, in front of qarşısında, before həm əvvəl deməkdir, həm də qarşısında deməkdir. Between-lə among-a diqqət edirik. Sifətdə də bizim qarşımıza çıxacaq. Between iki nəfər arasında deməkdir. Among isə iki və daha çox, yəni üç və daha çox insan arasında deməkdir. Üç və daha çox insan arasında. Əgər biz cümlədə between görürüksə, between girls, qızlar arasında. Between deyiriksə, iki nəfər olduğu üçün müqayisə dərəcəsində də sifətin müqayisə dərəcəsini götürürük. Amma among olanda hər zaman sifətdə üstünlük dərəcəsini götürürük. Çünki üç və daha çox insandan söhbət gedir. Under altında deməkdir opposite. In front of-dan opposite uşaqlar bəzən qarışdırır. Opposite deyəndə üzbəyüz baxmalıyıq. Bir-birimizin üzünə baxmalıyıq. Amma in front of deyəndə qarşısındaydı. In front of deyəndə fərqi yoxdur. Mən məsəl üçün in front of the house, evin qarşısında. Ola bilər ki, mən o evə arxamı çevirmişəm, yanımı çevirmişəm, gəzirəm, hansı istiqamətdə istəsəm, amma evin qarşısında məsələn dayanmışam. In front of the house. Yola tərəfdə baxa bilərəm, evə tərəf baxmaram. Amma opposite deyəndə məcbursan ki, üzbə-üz dayandığını bildirəsən. Opposite deyəndə üzbə-üz. Next to, at, near, bunların üçü də sinonimdir. By, by'ın yanında Z artiklı varsa yanında deyə tərcümə olunur. İndi burada our sözü olduğuna görə over'dan əvvəl artikel olmadığına görə burada artikel düşübdür. Beside-la besides uşaqlar imtahanda çox qarışıq salınır. Biri yanında deməkdir. Biri də başqa əlavə yanaşı. Mən də deyirəm ki, bir dənə də söz var bizdə savayı. Səndən başqa, səndən savayı. Baxın, beside sözün sonunda s varsa, savayı sözündə də s var. Deməli, bu başqa savayı deyə tərcümə olunur. Amma sonunda s yoxdursa, bu yanında deyə tərcümə olunur. He sat beside his uncle all night. Bütün gecə əmsinin yanında oturdu. Amma bir də var ki, he has nothing besides this house. Bu evdən başqa onun heç nəyi
yoxdur. Bu cür nə edirik? Tərcümə edirik. Məkan bildirənlərdə məsəl üçün way var. Way, road bunlar hamısı yol bildirir. Bunlar onunla işlənir. Özündən sonra da to gəlir. Sadəcə olaraq nəyə fikir veririk? Əgər cümlədə home, here, there sözləri varsa, onda heç bir preposition istifadə eləməyəsiniz. Bir də bir şey var ki, home işlənsə, mütləq bircə dənə at home-dan istifadə olunur. Yəni orada nə in verə bilməsən, nə on verə bilmərsən, başqa heç nə istifadə eləyə bilmərsən. Deməli, otellərlə at da istifadə olunur, in də istifadə olunur. Mən at deyəndə ola bilsin ki, otelin restoranı var, bağı var. Mən məsəl üçün çölündəyəm. We had dinner at the restaurant. Restoranda nahar elədik, ya balkonunda elədik, ya da çölündə bağında elədik. Amma in deyəndə bilirəm ki, binanın içindəyəm artıq. In deyəndə hansısa bir inzibati binanın içində olduğumuzu göstərir. Corner'a diqqət edirik. Deməli, nədir? Otaqda deyəndə dedim, hansısa binanın içində olanda in olur. In the corner of the room, otağın küncündə. Amma məsəl üçün küçənin küncündə desəm, at the corner of the street, on the corner of the street bu cür istifadə eləyirəm. Küçə adlarının qarşısında, yanında daha doğrusu rəqəm varsa, onda biz at-dən istifadə edirik. Amma küçə adının qarşısında rəqəm yoxdursa, biz bircə dənə in-dən istifadə eləyəcəyik. From to, from till, until. Nə deməkdir? Dan-dən, a-ə. Bax, from dan-dəndir, to da a-ədir. A-ə və ya qədər kimi tildə bu cürdür. Məsəl üçün deyirəm ki, from home to school, evdən məktəbə. From Bakı to London, Bakıdan Londona. From morning till evening, səhərdən axşama kimi, axşama qədər bu cür istifadə edirik. Home sözün qarşısında to, in, on sözlərini gördüksə, dedim ki, istifadə etməyəcəyik. Həmçinin ümumiyyətlə here, there, abroad sözlərinin qarşısında da ümumiyyətlə heç bir söz önündən istifadə oluna bilməz. Amma burada məsəl üçün home dedim ki, bayaqlarımda bircə dənə işlənsə, ətlə istifadə oluna bilər. Deməli, traffic lights, işıqforda hər halda biz bir neçə saniyə dayanırıq ki, işıqforun rəngi dəyişəcək və biz də yolumuza davam edəcəyik. Hər hansı yerdə müvəqqəti dayanıramsa, dediyim kimi at istifadə edirəm. At the factory, at plant, at the bus stop, avtobus gələcək gedəcəm, at the seaside, at the meeting, at the table. On the table deyəndə stolun üzərində olur. Amma at the table, at the desk deyəndə stolun arxasında, partanın arxasında istifadə edirik. At the football match, futbol maçında, at the party, qonaqlıqda, at the beginning, at the end of, bayaqda var idi. Deməli, apostrof s-lə sonunda dedik ki, gil deyə tərcümə olunur. Əmimgil. Əmimgildə deyəndə ət istifadə edirəm. At dentist, həkimgildə bu cür istifadə edirəm. Sonra farm ferma deməkdir. Onda farm fermada. Normalda fermanın üzərində olmuruq, amma bunu on istifadə edir. Ferma ilə həmişə on istifadə olunur. Bayaq dedim, way, road, harda gördüm on olur. Balkon təbii olaraq bir tikilidir, betondan və ya taxtadan hazırlanır. Biz onun üzərində gəzirik, ona görə on olur. Platformada, səhnədə bunlar hamısı bir tikilidir, üzərində gəzirik, on olur. Sonra səhifənin üzərində olur, səhifənin vərəqin içində yazılır. İstəyir ki, üzərində yazılır. Yer kürəsinin üzərindəyik, planetimizin üzərindəyik, ona görə onu istifadə edirik. Divarın üzərində olur, içində olmur, in olur. Uşaqlar bəzən çaşır buna, in istifadə edir. Olmaz, yanlışdır. Sonra on the table, stolun üzərində, on the bed, çarpayının üzərində bu cür istifadə edirik. Döşəmədə, stulda, baxın, divanda, skamyada, stulda bundan on istifadə edirik. Amma uşaqlar deyək ki, kreslo nədir? Armchair. Armchair, kreslo ilə mən daha doğrusu yox, istifadə olunur in. In armchair, kreslonun içində otururuq, ona görə in olur. On the radio, on TV, on phone, on screen. Televizorda deyəndə televizorun içində olmur. Televizorun üzərində şüşə olur və şüşənin üzərində olduğuna görə on TV, on screen olaraq istifadə edirik. Amma güzgünün məsəl üçün in the mirror içində olur, müharibənin içində oluruq, çəmənlikdə yer bildirən sözlərlə ümumiyyətlə in olur. Yağışda, yağışın içində olur, yağışa çıxırıqsa yağış bizim başımıza, nə bilim, qolumuza, hər yerimizdə töküldüyü üçün in istifadə olunur. Günəşə çıxırıqsa, günəşdə onun şüaları bizə dəyir. On the pool istifadə eləyə bilmərəm. Çünki mən hovuzun üzərində olmuram. In the pool olaraq istifadə edirəm. On the box deyəndə qutunun üzərində olur. Amma in the box deyəndə qutunun içində olduğunu bizə göstərir. Kitabda in the book, kitabın içində olur, səhifələr olur, kitabda yazılır. Bu cür bunlara diqqət eləyərsiniz. Mütləq və mütləq kətlərdə, məsəl üçün şəhər diqqətdir, ölkədir, bunlarla in istifadə edəcəyik. Deməli, direction bildirənlər hansıdır? To, a, ə deməkdir. Məsəl üçün to school, məktəbə, to work, işə. Sonra
Və burada towards var. Bu da AE tərəf deməkdir. Doğru tərəf. He went towards the river. Onlar çaya tərəf getdilər. From down'dan deyə tərcümə olunur. Down aşağıdır, up yuxarıdır. Sonra burada var bizim nəyimiz? Around, round, ətrafında, ətrafına deyə tərcümə olunur. Around the table, stolun ətrafında. Across bir tərəfdən digər tərəfə deməkdir. In, iç deməkdir, içində. To da AE'dir. Into da içinə, nəysə elə bil içinə qoyursan. Into his pocket, cibinə. Out of da içindən elə bil ki, nəysə çıxartmaq o mənada. On üzərindədir. To da AE. Onto üzərinə. Məsələn, onto the table, stolun üzərinə nəysə qoyuruq. Up'ın da üzərində, üstündə deyə tərcümə olunur. Against bir insanın əleyhinə olmaq deməkdir. Qarşı olmaq deməkdir. For da bir insanın lehinə olmaq deməkdir. Forun bir mənası da var, üçün deyə tərcümə olunur. Bax, məsəl üçün, he played against Turkey. Onlar biz Türkiyəyə qarşı oynadıq. Türkiyənin əleyhinə oynadıq. Hansısa bir yəqin idman yarışı olubdu. Along boyunca, through down'dan içərisindən. Məsəl üçün, through the window, pəncərənin içərisindən. Throughout da hər yerdə, hər yerində deyə tərcümə olunur. With Lalə, without siz. Məsəl üçün, with you, sənin ilə, without you, sənsiz deyə tərcümə olunur. By ilə Lalə deməkdir. Məsəl üçün, hansısa bir nəqliyyat vasitəsilə harasa getmək deyirəmsə, by istifadə edirəm. By car, avtobus, by car, maşın ilə, by bus, avtobus ilə bu cür istifadə edirəm. Like-la as ikisi də Azərbaycan dilinə kimi deyə tərcümə olunur. Like bilirik ki, həm də xoşlamaq deyə tərcümə olunur. Amma like deyəndə mən həmin işi görmürəm, amma özümü elə aparırammış kimi olur. Məsəl üçün, she is acting like a child. O özünü uşaq kimi aparır. Bu deməkdir ki, o uşaq deyil, amma özünü onun kimi, uşaq kimi aparır. Bənzətmədir. Elə deyil, amma özünü uşaq kimi aparır, istifadə olunur. Amma he works as a teacher deyəndə, o həqiqətən də müəllimdir və müəllim kimi də fəaliyyət göstərir, işləyir. Onda həqiqi olan bir şeylərdə as istifadə edirik. Deməli, gəldik baya nəyə diqqət edirik? Hansısa bir maşın, nəqliyyat vasitəsilə harasa gedək deyəndə dedim ki, by istifadə olunur. Heç bir Z artiklı və yaxud da ki, hər hansı bir maydan, hizdən, yəlikdən söhbət gedə bilməz. Deməli, gəldim nəyə? Biz bilirik ki, məsəl üçün, avtobusun, atın, gəminin, qatarın, velosipedin, hətta təyyarənin biz üzərində yeriyə bilirik, hətta qaça bilirik, hərəkət eləyə bilirik. Amma xırda maşınlarda, balaca maşınlarda, taksidə, maşında biz ayaq üstə dura bilmirik, yeriyə bilmirik. Deməli, hansısa maşında biz ayaq üstə dura biliriksə, onu 10 nəzərdə tutun. Amma hansısa maşında ayaq üstə dura bilmiriksə, onu in nəzərdə tutun. Bu da bizim qaydamız. Deməli, on foot piyada harasa getməkdir. Amma məsəl üçün, by taksi ilə harasa getmək deməkdir. İndi gəldim nəyə? By the car deyəndə, by'ın yanında Z artiklı olanda bu deməkdir ki, maşının yanında. By the car, maşının yanında deyə istifadə olunur. Amma by məsəl üçün bir mənası da var, tərəfindən deyə tərcümə olunur. Leyli and Məcnun was written by Nizami Gəncəvi. Leyli və Məcnun Nizami Gəncəvi tərəfindən yazılıb. Görürsünüz, by'ın bir çox mənası var, hamısını əzbərləməliyik. By həmçində deadline-dır, sonuncu vaxtı, qədər kimi. Məsəl üçün, by yesterday, dünənə kimi, dünənə qədər, by 9 o'clock, 9-a kimi deyə tərcümə olunur. Deməli, sonra bəzi ifadələr var. Bir də preposition of reason var. Səbəb bildirənlər var. Because of səbəbindən, üzündən, ucbatından görə deyə tərcümə olunur. Məsələn, for da bayaqlarım dedik ki, for da əleyhinə deməkdir. Against da əleyhinə deməkdir. Baxın, for lehinə, against əleyhinə deyə tərcümə olunur. Looklara diqqət edirik, lookları diqqətlə əzbərləyirik. Look görünmək deməkdir. Amma məsəl üçün, look at olanda kiməsə baxmaq olur. Look for olanda axtarmaq olur. Look after olanda qayğısına qalmaq olur. Look like olanda bənzəmək olur. Look through olanda nəzərdən keçirmək olur. Look into olanda içinə baxmaq olur. Into içinə deyə tərcümə olunur da. Look out olanda ehtiyatlı ol. Baxın, out əslində çöl deməkdir. Amma look out olanda yeni bir söz əmələ gətirir, ehtiyatlı ol. Look around, ətrafa baxmaq. Look up a word, söz axtarmaq. Look forward to, səbirsizliklə gözləməkdir. Diqqətlə bunları əzbərləyirik. Sonra get to, harasa çatmaqdır. Get on, minməkdir. Amma on dediyimiz hansı olur? Avtobus, üzərində gəzdiyimiz nələrəsə minməkdir. Get off isə o üzərində gəzdiyimiz nələrdənsə düşmək deməkdir. Sonra get up, yuxudan oyanmaqdır. Get into, bu da minməkdir. Baxın, get on da minməkdir.
get into da minməkdir. Amma on deyəndə avtobusa dediyim kimi üzərində olanlara, amma in nə idi? Daha xırda maşınlar idi, taksi, maşın, bunlar da get into olurdu. Get out of isə düşmək deyə tərcümə olunur. Arrive-a diqqət edirik, 2 dənə ilə işlənir. Bir arrive ətlə istifadə olunur, bir də arrive inlə istifadə olunur. Arrive ətlə istifadə olunanda xırda yerlərə çatmaqdır. Universitet, muzey, park bu yerlərə gəlib çatmaqdır. Amma arrive in deyəndə daha necə deyim, arrive in deyəndə daha böyük yerlər, məsəl üçün şəhərlərə, rayonlara gəlib çatmaq deyə tərcümə edirik. Bunları da bildik. Sonra burada bizim bəzi sözlərimiz var ki, özündən sonra preposition almayacaq. Məsəl üçün reach to almayacaq. Ask from almayacaq. From olmayacaq. What to'suz olur, enter to'suz olur, meet hər hansı bir şəkilsiz olur. Məsəl üçün deyirəm ki, yoldaşımla görüşmək, meet my friends deyirəm. Burada artıq vizə istifadə eləmirəm. Çünki yoldaşım ilə, Azərbaycan dilində deyəndə o iləni deyirəm. Amma ingilis dilində olmur. Visit olmayacaq, help olmayacaq, phone olmayacaq, answer, thanks, advice bunları əzbərləyirik. Tell, miss, join, show, order, obey, enjoy, command, attend, respect and approach. Bunlarla heç bir preposition istifadə eləməyəcəyik. Amma bunlar isim rolunda olsa, biz bunlarla olacaq. Bax, məsəl üçün deyirəm ki, answer isim olsa biz onu hardan bilirik? Ən yaxşısı onun qarşısında to yox, onun qarşısında the article olur, an article olur, my olur, his olur, her olur. Bunda bilirəm isimdir. İsim olanda onda preposition işlədirəm. Amma baxın, bunlar isim olmayanda onda heç bir prepositiondan falan söhbət gedə bilməz. Visit də onun kimi, meet də onun kimi. Bu cür istifadələrə diqqət eləyirik. Baxın, bayaq dediyim kimi, burada answer, visit, help, bir də respect sözləri. Deməli, bu sözlər isim kimi istifadə olunursa, olur. Bax, görsəz artikeldir. Deməli, artikel nə ilə olur? İsimlə olur. Artikeldir. Nə ilə olur? İsimlə olur. Deməli, olur. Respect. Respect for bu cür istifadə olunur. Give, hand, bring, gətirmək, buy, almaq feillərindən sonra dedik ki, birinci vasitəli tamamlıq gələrsə, heç bir söz önü istifadə olunmur. Sonra burada bizdə prepositionlarımız var ki, istifadə olunması, bunları %100 əzbərləmək lazımdır ki, məsəl üçün prefer gördün to qoyuram, refer gördün to qoyuram, reply to istifadə edirəm, turn to istifadə edirəm, go to istifadə edirəm, harasa getmək, məsəl üçün go to the school, məktəbə getmək, explain neysə izah etmək, devote to həsr etmək, bu cür istifadə edirəm. Sonra ətlə olanları good at, bad at, nədəsə yaxşı olmaq, pis olmaq, look at, baxmaq, shout at, qışqırmaq, sonra burada bizim nəyimiz var? İnlə istifadə olunanlarımız var. Məsəl üçün take part in çox qarşımıza çıxır, join in, fill in, bunlar dəhşət, bed, to be in bed, yerində olmaq, bayaq dedim, yerinin içindədirsə, onda artıq inlə istifadə olunur. Amma on deyəndə yatağın üzərində olduğumuzu göstərir. In a hurry, bunları %100 əzbərləyirik, bizə lazımdır. On business, business ondan olur. On pəhrizdə olmaq inlə olur. On fire, dedik ki, holiday sözünü harada gördük? Border, on, hansısa bir neynəsə sərhəddə olmaq. Bax, updan işlənənlərdir, diqqətlə, hurry up, tələs, give up, boş ver, tərgid, sonra check up, yoxlamaq, wash up, qabları yumaq. Ümumiyyətlə, bax, bu upların o qədər də deyərdim ki, əhəmiyyəti yoxdur. Deyin, niyə? Bax, hurry tələsməkdir, hurry up da tələs deməkdir, close bağlamaqdır, close up da bağlamaqdır, open bağlamaqdır, open up da bağlamaqdır. Yəni, bunların o qədər də mənası yoxdur, dəyişiklik baxımından. Amma bax, məsəl üçün, sən different from-u əzbərləməlisən, far from əzbərləməlisən, made from, made of da var, from da var. Bunların diqqətlə hamısını əzbərləməliyik. Suffer from düşür, nədənsə əziyyət çəkmək ən çox qarşımıza düşənlərdə ask for-la istifadə olunur. Sonra look for var, pay for var. Amma pay for kredit kartla deyəndə kredit kartı ilə ödəməkdir. Amma məsəl üçün nəqd ödəyəndə cashdir nəqd. Cash. Pay in cash olur. Kredit kartla ödəyəndə for olur. Məsəl üçün pay for card. Amma cash olanda onda in olur. Pay in cash istifadə edirik. Agree with. With deyəndə adətən nə olur? Agree to da var, agree with də var. Agree to deyəndə hansısa bir, belə deyim də, ikisi də razılaşmaq deyə tərcümə olunur. Amma biri insanlar razılaşmaqdır, digəri isə hansısa bir
fikirlə razılaşmaq deyə tərcümə edirik. Bunlar %100 hamısı sizin əzbərləməli olduqlarınızdır. Bunları əzbərləyirsiniz və mütləq imtahanda bir sualımız prepositionla düşür.